Həmin epizodları mən burada xatırlayıram. Eləcə də son dövrlərdə bu həyat daha bir filmdə öz əksini tapıb. Məhəllə filmi yadınıza gəlir. Həmin filmdə filmin əsas qəhrəmanlarından biri son epizodlarda bax bu pilləkanla ayağı zədələnmiş vəziyyətdə çox çətinliklə düşür. Buralarda ol ha, git beçene. Abi, mama kurban. Abi bir şekilde bak. Kohumuz diye, vallahi atası ölüp, mektebi buyur kurtarın. Atası ölüp. Mama! Ayca. Bes bile. Yakşı, yakşı. Yemeğini ye sonra. Erişan abi. O değil damda. Bilirsən, həyat çox qəliz məsələdir. Bütün suallara cavab tapdın bilindən başqa. Sən bilərsən, uzaq qohum yaxşıdır, yoxsa yaxın qonşu, hə? Məhlə pişir. Ay, nə oldu axı sənə, ay qüdrət? Nə oldu axı? Oy, eski məhəbbəti düşün canıma, qara göz yaşını, ayabaşım partladı. Yaşım 20, ötüm kesim. Dənizdən, səmadan. Siz bu dərəcədə gözəl həyat sonuncu dəfə. Harada görmüşsünüz? Halbuki bura çox məşhur bir həyətdir. Söyləyəcəm indi. Bir bədii filmin lentə alındığı bir həyətdir. Amma Bakı həyətləri haqqında danışarkən hökmən bir şeyi də vurğulamaq lazımdır. Belə həyətlərdə bir qayda olaraq qapılar bağlanmazdı. Qapı açıq qalardı. Və yaxud da qapının əgər bağlısa da açarı hər zaman qapının qabağındakı kiçik döşəkçənin altında olardı. Və bütün qonşular bunu bilərdilər. Lazım olduqda o açarı döşəkçənin altından götürüb qapını açar, içəri daxil olar və öz evi kimi davranaraq, bəlkə də ətrafa bir sadəcə nəzər yetirər və yaxud ona lazım olan əşyanı götürər və yenə də qapını bağlayar. O qızı tapın bədii filmində, bax belə bir həyat lentə alınıb. Nə zaman ki, filmin əsas qəhrəmanlarından biri müstəntiq, Əminənin axtarışı ilə onun yaşadığı evə gəlir. Bəs onlar evə nə cür daxil olurlar? Bax, bütün həqiqət elə buradadır. Onlar ya evin açıq qapısından içəri keçirlər və yaxud da hamının bildiyi yerdən döşəkçənin altından açarı götürürlər və mənzilə daxil olurlar. Əmisinin necə? Əminə ilə yaxşıdır münasibəti? Gəlib gedir? Hərdən bir, çox az.
Adamın Allahı var. Kömək eləməyə nə eləyir? Öz yanında ateliyədə işə də düzəldir. Qızın orada əməlli başlı hörməti var. İşini hamı bəyənir. Aa, gəl bir bəyənməsinlər. 5 yaşından kuklalarına özü paltar tikir. Məsələn, mənim bütün paltarlarımın hamısını o səliqəyə salır. Bəlkə adamın zadı var, gəzib eləyir. Yox, yox, nə danışır? Əminə çox tərbiyəli qızdır. Allah hər evə belə gəlin qismət eləsin. Elə şey yoxdur. Onun adamı olsaydı, o saat məlum olardı. O sizdən heç nə gizlətmirdi? Aa, nə vardı ki, nə də gizlədiydi? Aydan arı, sudan duru. İşdən adətən nə vaxt qayıdıb gəlirdi? Saat 8-də. Hərdən bir lap gec də gəlirdi. İşi çox olurdu. Yorulurdu, amma heç görməzdi ki, bir şikayət eləsin, ya bir deyinsin, yox. Yaxşı, bəlkən bir şey zad yazıb qoyub evdə. Yox, heç bir şey qoymayıb. Pal-paltarı bu şkaftadır? Bəli. Aa, bu nədir? Avtobus biletidir. Bəs bu nədir? Etiketdir də, o importlu paltarların üstünə vurmurlar. Ondandır də. Bakı həyətlərinin ayrılmaz atributlarından biri də qonşular arasında bax belə bir münasibətin olması idi. O ki qaldı, o qızı tapın bədii filmindəki bax həyət epizoduna. Burada, bu pilləkanların üzərində həmin epizod lentə alınıb. Filmin qəhrəmanı Ziyə isə aşağı ağacın yanına tullanaraq ona qarşı gələn mafiya üzvünə zərbə endirmişdir. Bütün onlar bax bu ecazkar həyətdə, əsl Bakı abu havası olan həyətdə lentə alınıb. Nə istəyirsən? Əmin hardadır? Bilmirəm. Bilirsən. El arasında bura prokurorların evi adı ilə məşhurdur. Bu həyət həddindən artıq abad həyətlərdən biridir və gözəl həyətlərdən. Başqa sözlə söyləsək, nümunəvi həyətlərdən biridir. Çünki təkcə bina tikilməmişdi bu məhəllədə, böyük bina tikilməmişdi. Məhəllədə insanların yaşaması üçün, estetik cəhətdən istirahət etmələri üçün də çox maraqlı bir hovuz inşa edilmişdi. Baxmayaraq ki, bu hovuz hal-hazırki dövrdə fəaliyyət göstərmir. Biz sizi Bakının ən məşhur həyətlərindən birinə dəvət etmişik. Bu həyətdə 50-ci illərin ortalarında Azərbaycan kinosunun ən məşhur ekran əsərlərindən biri Bəxtiyar bədii filmi çəkilib. Saşanın yaşadığı məhəllədir bura. İndi biz həmin o blokların qarşısına da sizi dəvət edəcəyik və bu həyətdə müasir dövrü səciyyələndirən bir qurğu da vardır. Ehtiyatlı ol. Narahat ol, bir yoldaş direktör. Şərti olaraq qəbul edək ki, Saşa, bax bu, blokda yerləşən mənzildə yaşayırdı. Yusif filmin sonunda, daha doğrusu Yusifin maşını, bax burada dayanmışdı və təkəri partlamışdı. Həmin epizodlar bu məşhur həyətdə lentə alınıb. Min bir gecə nağılı idi, bilirsən? O nədir? Başıma xeyir, deyəsən Yusif partladı. Bu gözəl həyətin həyatı davam edir. Müasirlik bu həyətdən yan keçməyib. Diqqət yetirin, qarşıda
uşaqlar üçün nə gözəl meydança təşkil olunub, qurulub. Nə qədər ki, uşaqların əylənməsi üçün, xoş vaxt keçirməsi üçün yerlər olacaq, deməli, belə Bakı həyətlərinin ömrü də uzun olacaq. Ayağa dolaşmayın. Gedin pul getirin. Ay nənə, pul ver. Ay nənə. Nənə. Ana. Ay nənə. Nə var? Pul ver. Pulu neynirsən? Həyatı göstərirlər. Nə? Həyat ləfələrini. Neçə manatdır? İzahla 3 manat, izahsız 2 manat. Əmi, oranı nə çəkilir? Bir mahtə ver başı salın. Şəhərin adı Jeneva. Əmi, onları görmədim axı. Tez ol da. Madame, mademoiselle. Jeneva şəhəri. Muhtar görək, keç. Baden-Baden'in mavi geceleri. Sirdaş sizi Bakı həyətləri mövzusu ilə tanış etməkdə davam edir. Baxın, gördüyünüz küçə Vidadi küçəsidir. Təxminən bildirim sizə, Heydər Əliyev sarayının arxa tərəfindən olan məhəllələrdədir. Bax, belə bir kiçik, zahirən bir o qədər də gözə çarpmayan həyətlər Bakıda boldur. Belə həyətlərin özəl xüsusiyyətləri var. Mənzillər çoxdur və bir həyətdən digərinə keçid var. Və bu keçid təkcə bu hissə ilə hüdudlanmır. Belə həyətlərdə bir qayda olaraq bu həyətlərə bələd olan insanlar məharətlə istifadə edirlər. Nədə? Bu barədə bir qədər irəlidə. Həmin o həyətdən daha böyük olan bir həyətə də keçmişik. Bir məlumatı da sizə vermək istərdim. Belə həyətlərdə hər zaman su olardı. Bu həyətlərə yaxşı bələd olan insanlar bundan məharətlə istifadə edərdilər. Belə həyətlər bir neçə tərəfə çıxışla səciyyələnir. Diqqət yetirin. Bax, bu həyətdən digər küçəyə də çıxış var. Beləliklə, ən yaxşı halda möhtəkir, kimisə həyətin qapısında məni gözlə, bu dəqiqə gəlirəm deyərək, o qapıdan daxil olub, bu qapıdan çıxıb gedə bilərdi. Gənclik dövrümdə şəhərin düz mərkəzində mənim də başıma belə bir iş gəlmişdi və o da məşhur həyətlərdən birində baş vermişdi. Bakı həyətlərinin daha bir özəl xüsusiyyəti var idi. Yay mövsümü gələndə bütün qonşular artıq həyətdə oturardılar. Həyətə bir ümumi masa çıxarılardı, ətrafında daim stullar olardı, samavar qaynadılardı həyətdə və bunun növbəsi kimdə olduğu heç vaxt müzakirə edilməzdi. Kimin imkanı nəyə çatırdısa süfrənin üstünə düzərdi və qonşular mehribancasına axşamlar söhbət edərdilər. 1981-ci ildə Azərbaycan İncəsənət xadimi, kino xadimimiz Rasim Ocaqov Bağlı Qapı Arxasında adlı bir bədii film çəkdi. Bu filmdə bütün epizodlar olmasa da, filmin böyük əksəriyyəti bir Bakı həyətində lentə alınıb. Bu həyətdə insanlar həm toyuq cücə saxlayır, həm qaz saxlayır, həm quş uçurdur, həm həmin o dediyim masanı bəziyir və axşamlar əyləşərək bir-birindən maraqlı söhbətlər edirdilər. Əfsuslar olsun ki, həmin həyət indi mövcud deyil. Onun yerində daha müasir, bax, arxada gördüyünüz bu bina inşa edilib. Bu binanın harada yerləşməsini bilmək istəyirsinizsə, bir zamanlar Bülbül prospekti ilə Heydər Əliyev sarayının qarşısından üzü aşağı hərəkət edərkən Əzim Əzimzadənin olduğu bir bağın
yerində həmin o həyət var idi. Qeyd etdiyim kimi, indi həmin həyət olmasa da, o həyət haqqında çəkilmiş, bağlı qapı arxasında adlı